Rusiya Ankaradakı səfiri Andrey Karlovun ölümündən sonra Türkiyə ilə apardığı vizasız rejimin tətbiqi üzrə danışıqları dayandırmaq niyyətindədir. Bu barədə İzvestiya qəzeti məlumat yayıb. Qəzet xatırladır ki, bir neçə ay əvvəl Andrey Karlov Türkiyə ilə viza rejiminin ləğv edilməsinə tələsməməyə çağırıb. Belə ki, onun fikrincə, ölkədə vətəndaşların təhlükəsizliyi təmin etmək üçün bütün tədbirlər görülməyib. Qəzetin məlumatına görə, vizasız rejimin tətbiqi ilə bağlı məsələ qeyri-müəyyən vaxta dək təxirə salınıb. Bundan başqa, Rusiya hökuməti hazırda Türkiyədə vətəndaşlarının təhlükəsizliyini təmin etmək üçün bütün səyləri göstərəcəyini bildirib.